Bax, bir neçə gün öncə qar yağmışdı bölgələrimizə və ilk qar da Quba tərəfə yağmışdı və hətta biz şahidi də olduq ki, Qubadan həftə sonu dönərkən müəyyən bir tıxac da yaşandı yolda. Hər kəs üz tutmuşdu ki, o ilk qarı görsün və demək olar ki, ümumiyyətlə bölgələrimizdə artıq bu, bəli, görürük, çox gözəldir. Bu bölgələrimizdə bu dönəmdə əməlli başda qar yağır. Olmalıdır da, artıq dekabr ayıdır. Hər kəs də çalışır ki, elə bölgələrə üz tutsun ki, o qarı görə bilsin. Sən yəqin ki, Bakı sakinlərinə zərər tutursan. Çünki Bakıda qar biraz müşkül məsələdir. Hətta bəzən deyilər, Bakıya qış yaraşmır. Qar yaraşır, bəlkə də xəfif miqdarda. Amma qış yaraşmır. Qışda artıq müəyyən problemlər üzə çıxa bilir. Amma əlbəttə şimal bölgələrimiz və nəinki şimal yeri gəlmişkən biz elə o gün Laçına bağlandıq. Laçın işğaldan azad olunması günündə Laçın dağlarında bir gözəl qar var. Qarabağda, Şuşada gözəl qar var. Bu da öz yerində. Amma biz indi məhz sənin elə haqqında söhbət açdığın şimal bölgəmizdən, Qubadan danışacağıq. Onun gözəl qarı və təbiətdən danışaq. Adətən biz problemlərdən, qayğılardan danışırıq. İndi keçək biraz o bizim təbiətin gözəlliyinə görək. Səfalı Qubamız nə ilə seçilir? Pandemiya ilə əlaqədar quru sərhədlərin bağlı olması daxili turizmin canlanmasına müsbət təsirini göstərib. Paytaxta məsafə baxımından yaxın olan Qubadakı istirahət mərkəzlərinə də əvvəlki illərlə müqayisədə tələbat artıb. Yeni ili bu məkanlarda qarşılamaq istəyənlər üçün qiymətlər 300 manatdan 2000 manata dək dəyişir. Hal-hazırda yeni üçün olan rezervasiyalar 75-80% kimi görünür. Qiymət artımına gəlincə isə qiymət artımı hal-hazırda ki, bazara nəzərən olan nisbətən bir artım ki var, o da digər xərclərin ki, otağın məsələn bu əyləncə xərcləri var, digər qidalanma xərcləri var, onlar üzərinə gəlinərək bir qiymət formalaşmışdır. Yeni il proqramımızda məşhur estrada müğənnilərin iştirakı nəzərdə tutulur. Bundan əlavə olaraq böyüklərin və kiçiklərin əyləncəsi üçün xüsusi proqramlarımız da hazırlanıb. Otelimizdə yeni il proqramı 2 gecə 3 gündən ibarətdir və bu proqrama show proqram və qidalanma daxildir. Qusar rayonu da qış turizm mövsümündə ən çox ziyarət olunan bölgələrimizdəndir. Buna səbəb rayonda təbiət resursları və turizm obyektlərinin artmasıdır. Yeni il bayramı ilə əlaqədar istirahət mərkəzlərindəki yerlərin böyük hissəsi artıq tutulub. Qonaqlara təklif olunan tur paketlərin qiyməti isə yerindən asılı olaraq bir nəfər üçün 150 min manat arası dəyişir. Turistlərin 15% isə əcnəbilərdir. İstirahət mərkəzimiz qış turizm mövsümünə tam hazırdır. Bölgələrimizdən də gəlişlər var, artım var. İnşallah yeni ilə də bizim tədbirimiz var. Qiymətlərimiz yeni il tədbirində 200 manatdan 500 manata qədər dəyişir. Azərbaycan turizm üçün çox əlverişli ölkədir. Xüsusən qış aylarında Qusar çox maraqlı olur. Təbiətin gözəlliyi, mətbəxin zənginliyi, insanların qonaqpərvərliyi. Bunların hamısı burada var. İstirahət etməyə məkanlar da kifayət qədərdir. Qeyd edək ki, Qusarda müasir standartlara cavab verən 20-dən artıq qış turizm obyekti mövcuddur.